Navimax, sevdikleriniz daim yanınızda. Qarşıdan gələn yeni münasibətlə Dünya Azərbaycanların Həmrəli Günü münasibətlə sizi səmimi qəlbdən təbrik edirik. Bildirim ki, yeni il günündə bayram ərəfəsində dövlət yol polisi gücləndirilmiş rejimdə xidmət aparacaqlar. Sizə də təhlükəsiz yol arzu edirik. Nəzərinizə çatdırım ki, respublika əhəmiyyətli yollarda özünüzü yorğun, yuxulu hiss etdiyiniz zaman dövlət yol polisinin stasionara postlarına yaxınlaşa bilərsiniz. Hansı ki, bu postlarda sizin qısa müddətli istirahət üçün hər bir şərait mövcuddur. Adı nədir sənin? Sadəcə sənin bayramını təbrik edirəm. Bunu sənə dövlət yol polisi adından hədiyə edirik. Əgər yolda gördün ki, atan maşını möhkəm sürür, sürətli sürür, mütləq xəbərdarlıq elə, yaxşı? Bəli, bunu da sizə hədiyə edirik. Yeni münasibətlə sizə təhlükəsiz yol arzu edirik. Sağ salamat, yolumuz açıq olsun. Qarşıdan gələn yeni münasibətlə Dünya Azərbaycanda Həmrəli Günü münasibətlə sizi səmimi qəlbdən təbrik edirik. Bildirmək istərdim ki, bayram günlərində də dövlət yol polisi əməkdaşları gücləndirilmiş rejimdə xidmət aparacaqlar. Əsas məqsədimiz də siz sürücülərin mənzil başına rahat və təhlükəsiz çatmanızı təmin etməkdən ibarətdir. Bunu sizə təqdim eləyək. Bir daha bayramımızı təbrik edirik. Yaxşı yol, sağ salamat. Yolunuz açıq olsun. Sağ olun. Salam əleyküm ağsaqqalı. Necəsiniz? Xoş gördük sizi. Qarşıdan gələn yeni münasibətlə sizi təbrik edirik. Dünya Azərbaycanlıların Həmrəli Günü münasibətilə. Sizin də bu yollarda əziyyətiniz böyüdür, işləyirsiniz, çətin illər çəkirsiniz. Sizə də işlərinizdə uğurlar arzu edirik. Sizə Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən bir hədiyyə təqdim etmək istəyirik bir yeni il bayramı münasibətilə. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.